Ömür yoldaşının adı nədir? Ömür yoldaşım? Aha. Yoxdur axı mən. Yoxsa subaysan? Oturun, oturun. Sevən çoxdur. Hamısı subay. Ailə qurun, ailə gözəl şeydir. İsti ocaq qəşəkdir. Ay Afət xanım, niyə sən soyuq elədin o isti ocağını? Ağlı, sən ağlı qızsan. Sən ağlı qızsan. Sənə nə olmuşdu belə-belə? Sənin adaşın elədi. Hə, yox, adaş heç eləməyib. Gizdim-gizdim orada sürümü olub. Valla Gürcüstanlı sağa. Afət, oxu oranı. Sənin... Oxu oranı. Yox, onu sən yaxşı bilərsən. Oxu oranı. Sərf eləməyəndə belə deyəm. Sən oxu. Ona sərf eləməyəndə. Yazdığımı oxu. Aradansan. Oxu bir dənə ötürü. Afət, dilini deyiş qoy. Abi, əsələm. Biz təbrikə də keçəcəyik. Qoy ki, təbriklər geçsin. Özüm biləmiz. Afət xanım, qoy təbriklər geçsin. El oğlun tərəfini nəyə tutursan ki? Yaxşı qardaşdır. Amma Bakıdan gedəndə Gürcüstana çıxı. Gözəl insandır. Barışdıraq, Ali. Biz barışıq xoşlayanıq. Neçə dəfə demişəm, Afət? Min dəfə. Min dəfə. Amma bir dənə məsələ də var. Bu dəlidir. Hə, yox, bir dənə məsələ. O məndə də dəlidir. Baxın, yox. Bu BMW-dir, bu Mercedes-dir. Onun motorunu götürüb qoya bilərsən obrüsünün üstünə. Hər ikisi də yaxşı maşındır. Aha. Gah iki yaxşı insandır birbirinə uyğun gəlmir. Bu çox... Mən də təyyarə yanaşıq. 95-dir. 98-də var mı benzin? 98 var. Samaliyyata vuran benzinlərin adını bilmirəm, onlardandır. 98-dir bunda. Yox, bizə bayaq da mən fikri Afət dilini dinç qoy. Məni elə bil ki, bu adam məsciddə görür. Sən məni toyda görmüsən. Mənim də sənət yoldaşı. Sən mənə yazmışdın. Deyir toyda oxuma. Yox, sən mənə smilik atmış. Nə belə öpücük. Onda bir dəfə dalaşdı. Deyir, o sənə niyə ürək atır? Oma deməz, o elə o mənə fətim çox ki sənə, hamıya. Məni qıskanmaq. Manaf yazır ona deyir, sən yazırsan ona deyir, Əli yazır ona deyir. Kişi qıqılan qıskanmalıdır, Afət. Elə qıskançlıq olmur ki. Afət, qıskanmalıdır. Elə qıskançlıq olmur. Mənə adama deyərlər, harada görmüşdün? Müğənnidim də, məsciddən görmüşdün məni. Sən şeydə görmüşdün, Tarqovo. Əli, ilahiyyat müəlliməsi idim mən, müğənniyəm də. Afət, sənlə də qalmaq bir yerdə. Elə deyəcək, sən də el oğluna nə deməli sən ki? Sən çətin adamsan. Mən çətin adamı elə. Sənin ipin üstə odun yığmaq. Mən düz adama çətin demək olursa, qoy elə çətin olun. Hə? Hə, Bartu? Mən necə adamım? Bartu uşaqdır hələ, başa düşməz. Yox, Bartu, bu dəqiqə uşaqlar, qaşıqlar çəmçədən böyük olub. Mən hələ sizi iki verilişdir görmüşəm. Hələ ki, yaxşı. Ay, sağ ol. Bəs, mənə Bartunun fikir maraqlı. Onunla yoldaş ol, gör nədir. Ay, sağ ol. Mən olmuşam da yoldaşım, min dəfə. Sən sakin adamsan. Mən də biraz başdan o məsələ, ondan əmələ gəl. Neysə, təbriklərə keçirdik, Bart təbrik eləyək. Sərf eləməli.